Marneoli Belediyesi'nde müasir standartlarla təsis edilmiş özel məktəb geleceğe təhsil naziri Gürcistan'ın parlament üzvləri, Bolqarıstan'ın ve Azerbaycan'ın Gürcistan'daki səfirləri, Kvin Makartilinin gubernator ve yerli özünü idarə etmənin nümayəndələri qonaq oldular. Qonaqlar məktəbi nəzərdən keçirdilər ve tədrisin gedişatı ilə maraqlandılar. Marneoli'de beynəlxalq standartlara uyğun məktəb açıldı. Bu çox əhəmiyyətlidir. Məktəbdə dərslər Gürcü dilində keçirilir. Burada gənc kadrlar çalışırlar. Burada hər cür şərait yaradılıb ki, bu bölgənin əhalisi yüksək səviyyədə təhsil alsın. Mənim fikrimcə, özəl biznesin təhsil sferasında bu ən yaxşı nümunədir. Bugün burada Bolqarıstanın və Azərbaycanın Gürcistandakı səfirləri iştirak edirlər. Düşünürəm ki, bu layihə uğurlu olacaq və bölgədə Gürcü dilinin daha yaxşı öyrənilməsinə şərait yaradacaq və Marneoli Bələdiyyəsində təhsil yüksək səviyyədə tədris ediləcək. Bu Marneoli üçün böyük hədiyədir. Hər cür şərait yaradılıb ki, uşaqlar yüksək səviyyədə təhsil alsınlar və məktəb müasir standartlara uyğun təchiz olunub. Burada dövlət dilini hər kəs bilməsi çox əhəmiyyətlidir. Eləcə də beynəlxalq ingilis dilinin prioritet hesab edilməsi əhəmiyyətlidir. Burada hər istiqamətdə maraqlı proqramlarla dərs keçirilir. Mən inanıram ki, təhsil ocağı öz adını hər zaman doğrulacaq. Mən bugünü xüsusi alqışlayıram. Büyük layihə həyata keçirilib. Bizim bölgədə əsasən də Marneoli'de belə bir məktəbin olmasına ehtiyac var idi. Bu kimi layihələrin həyata keçirilməsini hər zaman dəstəkləyəcəm. Biz bu kimi layihələri Marneoli'de daha da inkişaf etdirməliyik. Mən bu layihənin təşkilatçılarına öz təşəkkürümü bildirirəm ki, belə bir layihə həyata keçirdilər. Biz hər zaman dəstək olacağıq. Revandeli. Bu cür məktəblər Marneoli Bələdiyyəsində açılması çox önəmlidir. Çox az vaxtda bu məktəb açıldı. Məktəb öz adı kimi şagirdlərin gələcəyini doğruldacaq. Bugün buraya çox önəmli şəxsiyyətlər qatılıb. Təhsil ocağı gələcək 320 şagird üçün nəzərdə tutulub. Hazırda burada 115 şagird oxuyur. Məktəbdə prioritet dövlət dilinin və ingilis dilinin öyrənilməsidir. Hər cür çalışırıq ki, bu sferanı məktəbdə gücləndirək. Biz elə bir şərait yaratmışıq ki, burada Gürcü dili daha da yaxşı öyrənilsin. Necə ki, akademik dili, eləcə də danışıq dilini. Bunun üçün müxtəlif proqramlarımız və fənlərimiz var. Uşaqların gələcəyi üçün əlimizdən gələn hər şeyi etməyə hazırıq. Marneoli Bələdiyyəsinin Sadaqlı kəndində içməli suyun daxili şəbəkələrinin təmir işlərinin ikinci mərhələsi aparılır. İşləri haracda qalib gələn Building Developer şirkəti həyata keçirir. Hər iki mərhələnin təmir işləri üçün Regional İnkişaf Bankının və Yerli Büdcənin maliyyə dəstəyi ilə 1.305.935 lari xərclənəcək. İşlərə yerli özünü idarə etmənin rəhbər şəxsləri nəzər yetirdilər. İkinci mərhələnin təmir işlərinə cari ilin oktyabrın 9-unda başlanıldı və 2019-cu ilin sentyabrında sona çatacaq. Çox şükür ki, biz başladıq. Bugünkü gündə bir neçə gündə başlamışıq suyu çəkməyə, sadaxlıya. Kəndin bir səsi çəkilmiş idi, nışıl çəkilmiş idi. Bu ildə biz başladıq, ikinci suyu başladıq çəkməyə. Sağ olsun bu dövlət, çox sağ olsun. Bir daha minnətdaram ki, cəmaatın qeydinə qalır, hər tərəfli qeydinə qalır. Çox bir müddət idi vaxtı bu problem var idi. Hardasa bir neçə ildir bu problem var idi, şükür Allaha. Bu problem də aradan götürüləcəkdir. Bu kənddə hazırda su təchizatı sisteminin ikinci mərhələsinin təmir işləri görülür. Birinci mərhələ ötən il həyata keçirildi. 1 milyon yarım məbləğ xərcləndi. Layihənin ikinci mərhələsinin təmir işlərinin dəyəri 1 milyon 700 min laridir. Bu layihə iki mərhələlidir. Hazırda birinci mərhələnin təmir işləri görülür. Layihə 2019-cu ilin ikinci yarısında başa çatdırılacaq. Layihə həyata keçirildikdən sonra bu böyük kənddə su problemi tamamilə aradan qaldırmış olacaq. İçməli su problemi ilə bağlı burada böyük miqyaslı layihə həyata keçirilir. Hazırda bizim olduğumuz Sadaqlı kəndində su təchizatının daxili şəbəkələrinin təmir işləri görülür. Müvafiq olaraq işlər sona çatdıqdan sonra əhali içməli su ilə təmin ediləcək.
Hava durumu, reklam çarxlarının yeni standartları, reklam promosiyonları, bu sadaladıklarımız Amerikalı həmkarlarımızın Marneoli televiziyasına səfərlər zamanı həyata keçirildi. Amerikanın New York ştatının Elmira şəhərindən WN televiziyası 4 nümayəndəsi Marneoli televiziyasında qonaq oldular. Bir həftəlik səfər çərçivəsində Marneoli televiziyasının əməkdaşlarına Amerikalı həmkarlarla çalışmaq imkanı verilmişdi. Layihə Gürcüstanın media partnerlik proqramının çərçivəsində IREX təşkilatının dəstəyi ilə həyata keçirildi və iki tərəfli əməkdaşlıq məqsədini daşıyır. Marneoli televiziyası Gürcüstanın media partnerlik proqramında iştirak edir. Proqram çərçivəsində televiziya bir həftəlik Amerikanın New York ştatının Elmira şəhərində səfərdə idilər. İndi isə Elmira şəhərinin WN televiziyasının 4 nümayəndəsi Marneoli televiziyasının səfərdə oldular. Mən Amerikanın New York ştatının Elmira şəhərinin WN televiziyasının informasiya rəhbəriyəm. Televiziyamız media partnerlik proqramının çərçivəsində Marneoli televiziyası ilə əməkdaşlıq edir. Xatırladaq ki, sözü gedən layihə çərçivəsində Marneoli televiziyasının Amerika Birləşmiş Ştatlarına ilk səfəri cari ilin mart ayında baş tutmuşdu. Layihə çərçivəsində Marneoli televiziyasının əməkdaşlarının Amerika Birləşmiş Ştatlarına səfəri yenə planlaşdırılır. 2018-ci ilin mart ayında Marneoli televiziyasının əməkdaşları bizim televiziyaya, yəni WN televiziyasına qonaq olmuşdular. Həmkarlarımız televiziyamızda bir həftə bizimlə bərabər çalışdılar. İndi isə biz burada Marneoli televiziyasındayıq. Biz öz iş təcrübəmizi bir-birimizlə paylaşırıq. Biz bir həftə ərzində müxtəlif istiqamətlərlə Marneoli-də çalışdıq. Bu istər hava durumu, promosiyonlar və s. olsun. Bundan başqa sosial şəbəkələrə yerləşdirilən elanlar hazırlandı. Televiziyanın xüsusi çarxı hazırlandı. Reklam təqdimatları və təkliflər baş tutdu. Düşünürəm ki, hər iki tərəf üçün bu bir həftə uğurlu oldu. Marneoli televiziyasının əməkdaşlarının bildirdiklərinə görə Amerikalı həmkarlarla birgə işləmək və təcrübələr paylaşmaq televiziyanın inkişafı üçün önə atılan adımlardan və onlara verilmiş ən yaxşı imkanlardan biridir. Qonaqpərvərliklə, iş mühiti ilə, tarixi mədəni irslərlə, milli mətbəxlə Amerikalı həmkarların təəssüratları gözlədiklərindən daha yüksək oldu. Gürcüstanda səfərimiz zamanı televiziyanın əməkdaşlarının evlərində qonaq olduq. Gürcüstanın qonaqpərvərliyi çox xoşuma gəldi. Bir həftə ərzində biz özümüzü onların ailə üzvləri kimi hiss etdik. Buranın yeməkləri çox dadlıdır. Onlarla çalışmağımız məhsuldar oldu. Bir çox yeniliklərə imza attıq. Bir həftə ərzində biz təcrübələrimizi bir-birimizlə paylaşdıq. Bu proqram çərçivəsində həm iş təcrübəmizi artırdıq, həm də yeni dostlar qazandıq. Crammed.